Okay. Rekordu başladı. Gəlin, çox sadədir. Deyirəm, silin. Bunu gətirin, blokun içine yerləşdirin. Altıncı sətri gətirin, blokun içine yerləşdirin. Deyir ki, ədədin 35%-ni tapın. Əgər həmən ədədin 35%-i mindən böyüdürsə, deyək, ədəd mindən böyükdür. Ədəd deməyək özdə. Yazın elə mindən böyükdür. Ədəd sözünü silin qarşı tərəfdən. Mindən böyükdür mesajını verin. Else halda isə mindən böyük deyil. Yəni yazırsınız else. Else Onu hara yazılır? bura. Yazırsınız ne? Document.write. Mindən böyük deyil. Okey. Bu qədər sadədir misal əslində. Bitdi. Aydın Bayaqki mesela bu else elə mı? yazan Yoxlu. Necə? bayaq else elə mesela document writing yerine orada punctuation Necə? çıxart. Anlamadım. Bayaq yazmıştım sildim onu deyirəm. Bayaqçı yazdığımız aslında yanlış idi. Yani orada mesele həll olunmamıştı. Meselenin həllini hal-hazırda siz tapdınız. Bu arada ekranı bölün iki yeri. İki yerde olan da işleyin ekranı. Aha. Buyurun yoxlayın. Səsim gəlir. Hı. 20. Ədəd mindən böyükdür. Mindən böyüdür mü? Bir de Həqiqətən. bu ikisini de yazmışıq, eyni Yəni yazmışıq, məsələ mindən o böyük. da. Elə mən elə ona görə deyirəm. Neynəməliydiniz? Bu hansı biri olub olmadığını deyir orada Baxın. yazmayın. Əslində şərtə baxıb ora cavab bir dənə respons, yəni cavab verməlisiniz. Necə? Sizcə 4-cü sətirdə hansı cavab gəlməlidir? 7-ci sətirdə hansı cavab gəlməlidir sizcə? Bir də məntiqlə fikirləşək. Burada mesela burada olmalıdır ki, çünkü burada küçük yazmışıq da minden O küçüktür. kiçik deyil, o böyüdür işarəsidir. Abi böyük. Tamam. Aha. Başlarım. Burada mesela bu düzdür. Minden büyüktür. Aha. Ama burada olmalıdır. Minden büyüktür mü? Hayır, orada da yazmalısınız ki minnen böyük değil. Ha büyük Mesela değil. o da. Yani burada çok sual, Evet. burada sual yoktu. Siz cevap verende sual olarak cevap geri döndürebilmezsiniz. Mesela için 200 ya, 20 yazdım. Minden büyük değil. İndi bir tane oraya 2000 yazın. Veyahut da 5000 yazın. 3000. Minden büyüktür. 35 faizi hakikaten minden büyüktür. Ona göre de dediğim minden büyüktür cevap. Aydın mı? Çok sade misal. İndi diyebilirsiniz bu misal benim işin ne işime yarayacak? Bu misal aslında sizin if'i, for'u, diğer yani bu sade misallar if'i, for'u, diğer elementleri işletmeyi öğretecek size. Ondan sonra mesela için ben size diyende ki elementler, tutaq ki kıymetleri 2000'den büyük olan məhsulları getirin bana. Ha, orada siz algoritm qura bilərsiniz. Aydın mı? Veyahut da bütün məhsulları 30% endirim edin. Misalını siz orada artık necə deyək, belə deyək də həll eləyə bilərsiniz. Aydın mı? Okey. Tamam. İndi belə bir şey verdik. Deməli, gəlirik yenə də istifadəçiyle davam edirik. Bunu alın komenti. Burayla bağlı nəsə sual var mı? Hayır. Tamam. Alın komenti. Evde bu arada çalışın, vaxt tapıb işləyəsiniz. HTML, CSS-də yaxşı gəlirdiniz, amma JavaScript-də vaxt ayırmırsınız. Amma JavaScript proqramlaşdırma bunu sevmir. Yəni ona nə qədər çox vaxt ayırsanız daha çox öyrənə biləcəksiniz. Buna başlayanlar heç vaxtım olmayıb diye Yəni bütün dərslərini. çalışın, belə deyək də, vaxt ayırasınız. Çünki önemli olan bir siz nədir? Buna vaxt ayırmasanız heç nə öyrənə bilməzsiniz. Yəni boş-boşuna vaxt itirərsiniz əksinə. Deməli belə. Mən istifadəçidən iki dənə ədəd alacağım.
Tutaq ki, istifadəçi A ədədini daxil eləyir, 3. Bir dənə də B ədədini daxil eləyir, tutaq ki, 4. Bir dənə də əməliyyat daxil eləyəcək, toplama. Əgər istifadəçi toplama daxil eləyibsə, mən istifadəçimə 3 plus 4-ü çıxardacağım. Çıxma daxil eləyibsə, 3 minus 4-ü çıxardacağım. Vurma daxil eləyibsə 3 min 3 vurulsun 4, bölmə daxil eləyibsə 3 bölünsün 4-ü çıxardacağım ekrana. Sual aydın oldu mu? Yəni 4 Üç. əməliyyatı hesablayan, burada 3 nümunədir. 3 nümunədir. 4 verilən 2 ədəd üzərində 4 dənə əməliyyat, toplama, vurma, bölmə, çıxmanı həll edən misal yazım. Kalkulyator yazmağınızı istəyirəm. Aydın oldu mu sual? Səsim gəlir. Sualı anladınız mı? Okey. İzah eləyə yazın. Birinci ədədimiz A təyin edirik. Məsələn, buna veririk 3. Xeyr, istifadəçidən alacağım dedim mən. Inputdan söhbət gedir burada. Yəni istifadəçi daxil eləməlidir. Okey. İstəyirsiniz rekordu saxlayaq. Hayır, şimdi burada şartımızı ne koydu? Şərt deyil. Burada hələ şərt qoymamışıq biz. Yani o sağlığımız neydi? Sualımız necə ki? Belə deyək də, Sağlık. sualımız budur. 2 dənə ədəd daxil eləyəcək. 3 və yaxud da 4. Bir də əməliyyat daxil eləyəcək. Toplama, vurma, bölmə, çıxma. Biz nə edəcəyik? Əgər adam toplama daxil eləyibsə, toplayıb verəcək ekrana. Çıxma daxil eləyibsə, çıxıb. Vurma daxil eləyibsə, vurub verəcək ekrana. Aydın mı? Ədədi daxil edin, yazsam elə düz olar. Önemli olan o deyil. Önemli olan misalı yazmaqdır. Məsələnin həll qaytarmasıdır. O bəzəyləmək o sonranın işidir. Bu inputun üstündə çıxır da ədədi daxil edin, onu deyirəm. Bəli. Burada indi həm toplama, həm vurma, həm bölmə, hamısından Bəli. istifadə edelim. 4 əməliyyat. Toplama, vurma, bölmə. Onda bir birləşdirici, onda V-dən istifadə eləyəcək de. Siz neynədiniz? İndi hal-hazırda bitti mi? Yok, bitmedi, fikirleşirim. Tamam, onda yazın. Algoritmi izah edeyim. Baxın, algoritm məsələnin həllinə aparan doğru addımlar çoxluğudur. Hansı yolu izləməlisiniz? Deyə bilərsiniz. Burada Birinci məsələn addımda ne eləməlisiniz? burada məncə şərt qoymur. İfeyt heç yoxdur. Sonra Ümumiyyətlə, xeyr, siz əsas mövzudan uzaqlaşırsınız. Addım addım getmək lazımdır. Birinci addımda ne eləməliyik? birinci addım belə O nə deyin? O burada yazdığınız 11-ci sətirdəki əməliyyat nə əməliyyatı sayılır? input. A-nın qiymətinin daxil edilməsi, düzdür mü? İstifadəçi bizə A-nı daxil elədi. Biz toplama, vurma, bölmə aparacağıq. A varımızda A-nı tutaq ki, 3 daxil elədi. Tamam, bu 3-ü nəylə vuracaqsınız? Nəylə toplayacaqsınız? Beynen. Deməli, ikinci bu B-ni də təyin eləməlidir. Aydın mı? Bunu Tamam, yazın. eyni ile percent O yazarım. sizə qalıb. Nə məqsəd istifadə eləyəcəyinizə görə təyin edirsiniz. Baxın, Belə. istifadəçi A təyin elədi. A var, 3. İndi toplayacağımız, vuracağımız ya da böləcəyimiz ədədi almalısınız istifadəçidən. Bu da nədir? B. Düzdür mü? Adına dediniz B. B-ni istifadəçidən necə ala bilərsiniz? Bunu da yine yok, onda iki tane input olarak bu düz çıkmır. Olsun da niyə düz çıxmır ki? Siz onu kim dedi ki düz çıxmır? Biz Bir elə tane. bir şey keçməmişik. Mən ora 100 dənə de input qoyaram. Ha, Yani onda her o elə bir şey belədir. Biz elə bir qayda keçməmişik axı. Bura 2 dənə qoya bilərsən, 1 dənə qoya bilərsən. 2 dənə ədəd alacaqsansa 2 dənə qoyacaq. Əgər 1 dənə ədəd alacağamsa 1 dənə qoyacağam. Aydın mı?
Heç almayacağımsa da şey heç nə qoymayacağam. Okay. Bu da yazaq beynin qiyməti. Bu arada kod yazmaqdan çəkinməyin. Yazın ora. Şey, qo səhv çıxsın. Aydın mı? Onda yuxarıya da A'nın qiyməti yazın da. Okay. Tamam. A ve B'ni aldız. Düzdü mü? Aha, şimdi bunlara neyse bir şeyle. İndi xeyr. Məsələni izləsəz görəcəksiniz. A'nı yazdım. 3. B'ni yazdım. 4. Tamam, indi bunların üzerinde aparacağım əməliyyatlar var. Tələsməyin. 3'ü oranı, mən 3'ü buradan nümunə dedim. Yazmağımıza gerek yoktu. Tutaq ki prompt məndən istəyib yazmışam 3. Ha, B okay. istəyib yazmışam 4. Aydındır? İndi tamam. Bunları toplayacağımızı, vuracağımızı, böləcəyimizi hardan bilirsiniz? Ya da çıxacağımızı hardan bilirsiniz? Öyle konsol.log'un A Yo, üstecele bir onu bil diye onu yazacaksınız. O sizin tamam, ne bilirsiniz, ben toplama istiyorum. qeydleyeceğim de. Hayır, ben öyle Ayrı şey ayrı. demedim. Benim istediğimi çıkartmasını istiyorum. Eğer ben toplama elemesini istiyorumsa toplasın, çıkma elemesini istiyorumsa çıksın, vurma elemesini istiyorumsa vursun. Nece eleyecek? Onda hamsını ayrı ayrıdaki daxil etmeliyiz. Daxil edin görüm ne edirsiniz? Mesela Xeyr. konsolda A, tamam, yazın görək. burada belə deyirəm. Mesela bunu şeyin içinde yazalım. A üstü yelek. Mesela B. Burada tek tek olur. Mesela burada sadece mesela 500 TC 100 yazsa sadece bunu çıxardacağım. Yazın hele Şimdi göre vurma onu mu da bu çıxardır? ayrı Tələsməyin. Konsol açın, bir dənə görün hele yazdığımız onu mu çıxardır? ayrı. Çıkartma da geçiyor. Baxdız ki. A üstüyle bir yaz diyeceğim. Niye? Niye Çünkü sizin konsol verdiğiniz ədədləri hesaplamadı? vurma vermemiş. Bu vurma Vurmanın ne aidiyatı var ki? Ben hiç vurma, tamam, toplama yok, vermişim. hep toplama değil. Toplamanız kaçsın. Toplama niye çıkartmadı? Niye? Hele konsol ben toplama vermişim de o niye çıkartmadı? Niye Toplamanın çıkartmışsınız ya? şeyin içinde mi yazmalıyım? Şey diyeyim. Riyazi ifade yazmak istiyor sizde. Düzdü mü? Biz böyle bir sintaksis geçmemişiz her gibinde sizse. Yok Riyazi öyle. ifade yazmalıyıq. Doğrudur. Onda demeli oraya yazdığımız şeyleri silirsiniz. Birbaşa yazırsınız. A plus B. Bu riyazi ifadedir. Ama dırnağın içine yazanda bu şey sintaksis ifadedir. Yani harf cümledir. Bayağı yazdığımız cümleydi. JavaScript için sadece bir söz idi. Aydın mı? Aynı oldu. Ama ben elə Peki. bilim ki, konsol.log'un document writing içinde hemşe tırnağın içinde yazmalıyım. Dırnağın içerisinde söz yaz. Dırnağın içinde ora mesaj vermek isteyende yazırız. Biz ora mesaj vermesini istemirdik. Biz ora istiyirdik ki onların belə deyə, cəmini tapıp yazsın. Aydın mı? Okay. Tamam. İndi məsələyimizə qayıdaq. Məsələmiz nə idi? İnandı hem toplama vurma bölme falan Hayır, indi mən bunların inanda hepsini. dememişim. Ben dedim ki, eğer ben bakın toplamasını istiyorumsa toplasın versin, çıkmasını istiyorumsa çıksın versin, vurmasını istiyorumsa vursun versin. Mesela şartı budur. Ama böyle vergi yok değil. Ne bileceğim ben toplama istiyorum ne istiyorum. Hamsını bir yerde Nece elemeye lazımdı? çıkartacağım.
Bilmirəm onu. Yadınızda saxlayın. Çox sadə dəsində bilirsiniz. Sadəcə olaraq fərqli baxış tərzi lazımdır. İstifadəçi proqrama istəklərini dəyişənlər və inputlar vasitəsilə bildirir. Deməli, istifadəçinin aparacağı əməliyyatı biz buradan təyin edirik. Yazırıq S bərabərdir. Var S bərabərdir. Konsolloqu silin orada. O lazımsızdır o konsolloq. Təbii ki, o lazımsızdır. İndi yazırıq. Var S bərabərdir. Neye? Prompt ameliyatı daxil edin. Hansı ameliyatı? Möterezede de yazın. Plus minus vurbel. Arasına virgül koymalı tekrar. O sizin belediye isteğinize bağlı. Ötelezen bağlayın. Orada yok. Dırnağın içinde bağlamak lazım. Daha dırnağın içinde açmışsınız mı ötelezen? Bakın, motorize burada açılıyor, burada da bağlanmalı da. Okey, indi bir tane yokluğun göreyi ne kaytarır? Ədədi daxil edin. Yazdıq 3. Beyni daxil edin. Yazdıq 5. Bir tane refresh edin təzədən. Yaddaşa vermeyib siz bu arada. O programı yaddaşa vermemişsiniz. Vermişti. İndi yoxlayın. İndi təzədən bayaq yaddaşa verəndən sonra refresh eləməmişdiniz. Xeyr, bir dənə refresh eləyin proqramı. İndi nə yazacaq? Daxil eləyin. Enter'i vursanız özü götürəcək. Ora hər dəfə oxuna vurum. Görsüz əməliyyatı daxil edin yazdı. Düzdür mü? İndi əməliyyatı seçəcəksiniz. Və mən plusu seçmişəmsə, mənə onların cəmini qaytarsın. Eğer minusu seçmişəmsə, fərqini, vurmanı seçmişəmsə, hasilini, bölməni seçmişəmsə, nisbətin qaytarsın. Necə eləyə bilərəm? Necə? Baxın, mən orada A'ya qiymət verirəm, B'ye qiymət verirəm və C'ye qiymət verirəm, düzdür mü? Tamam, mən indi burada plus yazarım.